Bəli, mən də həmin qidadan qəbul elədim. Şükür Allaha ki, indi bir dəqiqə fakt hal-hazırda heç bir şeyim yoxdur. Nə verilmişdi orada? Buğlama, peynir, belə. Yaz sendə nə verilir adətən onunla? Bir də şey, xiyar pomidor. Qidalanan kimi halları dəyişdi insanlar, yoxsa necə oldu? Elə insan var, bəli, qidalanan kimi bir 10-15 dəqiqə arzında. Elə insan var, mən 1 saat, 2 saat belə çəkdi. Nə dedilər, necə şey? Valla, hələ ki, elə bilmirik, hamı təntiyib, elə hamı ora qaçır, bura qaçır, hələ ki, dəqiq bilinmir.